Bugün sizə Honor X7-yə modeli gətirmişəm. Çoxları elə bilər ki, bu iPhone 17-dir, amma deyil. Bu Honor modelidir, orta segment modelidir, keyfiyyəti əladır. Bir dənə sizə göstərim bunun görünüşünü də. Baxın, iPhone-dan birəbir demək olar. Əla keyfiyyət. Bunların belə bir xüsusiyyəti var ki, 7000 batareyka sahibdir, 45 vatlıq adaptör dəstəkləyir, 50 megapiksel arxa kamera, 5 megapiksel ön kamera dəstəkləyir. Bundan əlavə G81, Helio G81 Ultra prosesorudur. Əlavə olaraq rənglər də mövcuddur bizdə. Blue rəngi də var. Baxın belə. Görünüş super. Bundan əlavə qara rəngi də mövcuddur. Yaddaş da 128 də var, 256-lıq da var. Bundan əlavə əlimizdə olan digər modellər də var. Honor'un digər modelləri, Samsung modellər, Redmi modellər, Poco modellər, Xiaomi flaqmanları və eyni zamanda